Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Primakov qiraətləri forumunda çıxışı zamanı Ermənistan-Azərbaycan sərhədində baş verənlərə, eləcə də yenidən Dağlıq Qarabağ məsələsinə toxunub. Lavrov ATƏT-in Minsk qrupunun iştirakı ilə ermənilər və azərbaycanlıların birlikdə yaşamaqları təmin olunmasını və bundan sonra Qarabağın statusunu müzakirə edilməli olduğunu deyib. 10 noyabr sazişində status məsələsi olmasa da Rusiyanın bu cığal addımı barədə təhlükəsizlik üzrə ekspert Ərastun Orucludan fikirlərini öyrəndik. O, Rusiyanın bu addımla Qərbin dəstəyini qazanıb, özünün maraqlarının həyata keçirmək istədiyini bildirib. Bizim üçün bu məqbul sayıla bilməz. Heç bir halda məqbul sayıla bilməz. Və bunun çox sadə bir səbəbi var. Səbəb ondan ibarətdir ki, Dağlıq Qarabağın statusu İstər ATƏT-in Minsk qrupu çərçivəsində və ATƏT-in Minsk qrupu da bu məsələlərin müzakirəsində demək olar ki, yeganə beynəlxalq qurum olub. Status məsələsi ayrıca heç zaman müzakirə olunmuyor. Madrid prinsiplərinə baxa, Kazan prosesinə baxa, hər bir halda status məsələsi paralel olaraq işğal altında olan ərazilərin azad olunması ilə yanaşı müzakirə olunubdur. Status dəyişib. Status quo dəyişib daha doğrusu, yəni o əraziləri ki, Ermənistan Dağlıq Qarabağın statusu müqabilində azad etməli idi, Azərbaycan hərbi yolla azad edib. Deməli, artıq o müzakirə predmeti deyil. Belə olduğu halda hərbi qələbə qazanmış Azərbaycanın hansı marağı olmalıdır ki, öz ərazisinin daxilində hansısa bir bölgənin statusunu beynəlxalq aləmlə və ya ümumiyyətlə kimləsə müzakirə etsin. Bu, heç bir halda müzakirə predmeti olmaz. Ona görə ki, bu tip müzakirələr bundan sonra yalnız və yalnız Azərbaycan dövlətinin suverenliyinin məhdudlaşdırılması, onun ərazi bütövlüyünün şübhə altına alınması və ümumiyyətlə Azərbaycan dövlətinin milli maraqlarına zidd bir proses ola bilər. Mən düşünürəm ki, bu mənada İlham Əliyevin dediyi də ki, status məsələsi artıq müzakirə predmeti deyil, tamamilə əsaslıdır və Azərbaycan heç bir halda bu müzakirələrə getməməlidir. Yeganə müzakirə olunacaq məsələ Lavrovun açıqlamasında göstərilən həmin o birinci bənddir. Azərbaycanlılarla ermənilərin birgə yaşaması. Bu da çox sadə yolla həll olunur. Qarabağın dağlıq hissəsində yaşayan erməni əhalisi Azərbaycan dövlətinin suverenliyini qəbul edirsə, Azərbaycan vətəndaşlığını qəbul edirsə, Azərbaycan qanunlarına və konstitusiyasına hörmət etmək öhdəliyi üzərinə götürürsə, Azərbaycan dövlətinin ərazisində yaşaya bilər. Qaldı onların statusuna, bu status fərdi qaydada hər bir vətəndaşa şamil olunacaq status kimi müzakirə oluna bilər. Yəni, onun vətəndaş statusu, vətəndaş hüquq və azadlıqları, Azərbaycan konstitusiyası tərəfindən verilmiş hüquqlar, bu da ki, Azərbaycan vətəndaşlarına onların milli mənsubiyyətindən, irqindən, inancından, siyasi baxışlarından və s.dən asılı olmayaraq bərabər təqdim olunan, verilən hüquqlardır. Yalnız bu məsələ müzakirə oluna bilər. Rusiya və Ermənistanın bu fəaliyyətləri qarşısında isə Türkiyənin, xüsusilə də Şuşada məktəb binasının tikintisinin baş tutmaması məsələsindən sonra fəallığının hiss edilməməsi narahatlıq doğurmaya bilmir. Ekspert Türkiyənin regionda qarşısının alınmasını, Rusiyanın marağında olduğunu və Azərbaycanın buna imkan verməməli olduğunu bildirir. Türkiyə Azərbaycanda niyə son dövrlər fəal deyil? Bu yaxşı sualdır, əlbəttə. Mən bu sualla bağlı bir neçə dəfə müxtəlif müsahibələrimdə, çətlərimdə və yazılarımda münasibət bildirmişəm məsələyə. Məsələ burasındadır ki, təəssüf ki, 10 noyabr həmin o bədnam anlaşmasından sonra Azərbaycan hakimiyyəti daha çox Rusiyanın təsir dairəsinə düşdü, daha çox onun təsirinə düşdü, onun təpkisinə məruz qaldı və faktiki olaraq onun vassalına çevrildi. Və Rusiyanın da ilk növbədə Qafqazdan sıxışdırıb çıxarmağa çalışdığı, Qafqaza buraxmamaq istədiyi ölkə əlbəttə ki, Türkiyədir. Çünki həmin o 44 günlük müharibə dönəmində Rusiya Türkiyənin rolunu hiss elədi
Rusiya bildi ki, Türkiyə boş-boş danışan ölkələrdən deyil, o real fəaliyyət göstərən, real addımlar atan, siyasi addımlar atan, effektiv yeri gələndə hərbi addımlar atmağı bacaran dövlətdir və əlbəttə ki, belə bir rəqib Türkiyə, Rusiya lazım deyil. Türkiyə kimi rəqib Rusiyanın planlarının, maraqlarının həyata keçməsinə ancaq maniyyədir. Və bunu Azərbaycan hökumətinin əlilə reallaşdırmağa başladı. O cümlədən Şuşa şəhərində tikiləcək məktəblə bağlı, tikilməli olan artıq demək olar, məktəblə bağlı mübahisə, yaranmış qeyri-müəyyənlik və yaxud anlaşılmazlıq, necə istəyirsə adlandıraq bunu. Və digər nüanslar da var, bizim görmədiyimiz nüanslar, üzə çıxmayan nüanslar. Göstərdi ki, Azərbaycan hakimiyyəti Rusiyanın ya təsiri altında, ya təzyiqi altında, ya da sadəcə xahişi altında Türkiyəni bölgədən uzaqlaşdırmağa çalışır. Və müəyyən qədər də buna müvəffəq oldu və mən hesab edirəm ki, bu ümumiyyətlə Azərbaycan dövlətinin marağında deyil, Azərbaycan hökuməti bu istiqamətdə fəaliyyət göstərməməlidir. Baxmayaraq ki, onun sıralarında Rusiyanın 5-ci kolonu çox geniş və əhatəli yer tutur. Azərbaycanın milli maraqları bugün tələb edir ki, xüsusilə də qərb ölkələrinin belə bir etibarsız Rusiya yönəli siyasət yürütdüyü bir dönəmdə bizim əsas və başlıca müttəfiqimiz olan, təbii müttəfiqimiz olan Türkiyə ilə ən yaxın əlaqələr quraq, o cümlədən də hərbi əməkdaşlıq. Hərbi əməkdaşlıq genişlənməlidir. Mən düşünürəm ki, Rəcəb Tayyip Erdoğanın Azərbaycana səfəri olacaqsa, mən hələ əmin deyiləm ki, səfər olacaq, ya olmayacaq, bilmirəm, deyə bilmərəm. İlk növbədə nəzərdən keçirilməli və artıq real addımlar atılmalı. Məsələ, Azərbaycan-Türkiyə hərbi əməkdaşlığıdır. Çünki bugünkü dünyamızda real güc, hərbi güc ən təsirli vasitədir. Və elə Dağlıq Qarabağda 26 illik sülhlə 44 günlük savaşı müqayisə eləyəndə biz açıq aydın görürük ki, güc elə bir amildir ki, ondan hər kəs hesablaşır. Və biz də siyasətimizi bu istiqamətdə qurmalıyıq və bu istiqamətdə də bizim yeganə etibarlı, yəni tam etibarlı, mən digər müttəfiqlərin üzərinə kölgə atmaq istəmirəm. Pakistan var, İsrail var, digərləri var. Amma hər bir halda bizim təbii müttəfiqimiz Türkiyədə onunla hərbi əməkdaşlıq durmadan inkişaf etdirilməli. Rusiyanın Azərbaycanla bağlı həyata keçirmək istədiyi hansısa planlarının olmasından asılı olmayaraq isə, Türkiyə Prezidenti Erdoğanın Şuşaya planlaşdırdığı səfər çərçivəsində, eləcə də səfərdən sonra ediləcək fəaliyyətlərlə regionda proseslərin hansı istiqamətdə inkişaf edəcəyi məlum olacaq.